Çətin deyil. Dəstgah istəyirsiniz hamınızda, hə? Əlcəkləriniz olur. Əlcək geyməsəz tikanı da var, elə bir tikan da bir cür biz atıb batır hələ. Hə, qəşəng bir şey. Mən deyərdim, bunları davaxanada düzəldirlər. Adam göz, qulaq gündə bizə də eşitməsə kar olar. Görəsəm, bunların paltarı zadı da olur, pambıqdan paltarı da düzəldərlər. Fəqət elə, mənə bunlar deyəcəm. Hər də mənə olur, hər də mən olur. Əlimə bel aldım, yeri şumalladım, məni bihuş etdi torpağın ətri. Min ağac içində bir söyüd əhdim, nə gözəl olurmuş yarpağın ətri. Bulaqlar ağladı, çaylar ağladı, yaşıl zirvələri ay qucaqladı. Bizi 100 yaşında cavan saxladı, o dağın havası, bu dağın ətri. Alov istisi əzizdir mənə, 100 il bundan belə inanmaz sönə. Müqəddəsdir yenə, odludur yenə, babalardan qalan ocağın ətri. Elə bir lülə qoyulurlar. Burada lülə qoyulursunuz. Ağladın belə tökün üstünə bax. Çəşb. Hə? Hə, nə? O da ay mühəndis bu lülədir də bax, hə? Bəli, bu lülədir. Hə. Bəli, samaşaçılarımız pambığı şəkilçilərdən alırlar, gətirirlər, tökürlər bura. Yəni maşından elinə edirlər. Lap elə əvvəldə ağlandırırlar bura o cürdə. Bəli, baskı olur, gəlir burada. Vəzn olur, gəlir. İndi bunun içindən bilmirəm, havadır çəkir aparır. Havadır, bəli. Hamıdır, hava belə çəkir aparır. Karxananın içinə. Hara aparır, indi ay mühəndisinə gedir. Tanışın görək hara gedir. Bunlar pambıq da, ha, bunlar pambıqdırlar. Bunlar hamısı pambıqdır. Ha, oradan belə gedir. Buradan da çəkirlər belə. Bəli, də Ərzosun orayla gəlir içəri. Ha, buradan gəlir. Aha. Gəlir indi buradan hara gedir? Üstədir. Bu Şirvanın üstündədirlər. Ha, buradan gedir içəri. Buradan gedər içəri. Gedir içəri. O müleylə gedir o Hallacıya. Gəl orada baxa. Ha, Hallacı da daha bax. Hallacı daha. Dayan. Hallacı daha. Oradan gəlir aşağı. Əvvəl gedir otun içinə. Otla gəlir. Ot qurudur, verir ona. Oradan gəlir xoşqunəcə dalır. Gəl. Ona gəlir, xoşqundur. O qurudur. O qurudandan sonra pambığı verir, gəlir ora. Avçarxa. Burada kimlər nahlus eləyir. Gedir önündə da. Gel dikirələ. Bura indi amadə pambıqdır. Yox, bura amadə də, amadəsi sorulur. Burada pəxş olur. Toxtanla ayrılır. Nahlus oradan gedir. O toxmanmadır, gördün. O daha. Yani nahlusu bir ayrılır, toxmanmanı bir. Toxmanma orayla gedir o dora. Hala bu da onun kimidir. Hamısı o cürdür, hamısı. Hamısı o cürdürlər. Burayla gedir, hanı boyda tökülür. O tava aparır. Bu hemen dənədir. Bu dənədir. Dənə buradan gedir, çıxır çölə. Gördün? Daha. Buradan gedir, çıxır çölə. Bu otu nəyə burada yandırıbsınız? Otu yandırırıq, pambıqları qurutmasaq dartılmaz. Otu 180 sürəti var. İstiliği var. 180 isti ilə gedir, pambıq orada kuşkunda, burcuda qurudur, verir cinlərə. Verir cinlərə təsfiyə eləyir, məhludun verir ədilbəndiyə,
Zat toxman mən də verir çölə. Bu da ot onunla ödüyor ki pambığı kurusun ya. Gelin. Şuledir. Bundan mahlucun aşkalını alır. Bəli, samaşaçılarımız pambıq nəhayət gəlir. Burada piresi fışarla ilişir ora. Sonra bəstəbəndi olur burada. İndi o bəstəbəndi xidmətçisə göstərəcək ki, nə fışarla varid olur, neçə yüz kilo pambıq burada bağlanır ki, sim ilə bağlayırlar. Sən ölmə adam qasamın altında adamdan da əsər qalmasa. Burada ki görürsünüz biz geldik, bir qola görsətdik. Bura bir dənə çayxanadır, pambıq çayxanasıdır. Yol, pambıqçılar pambıqları buradan gətirirlər, saxlayırlar burada. Hala keşavərzilər cilə edirlər. Niyə cilə edirlər mən bilmirəm. Gərək özlərin dillərindən eşidir. İncisinlər ki, burada işgəncə yesinlər, pambığı üz-üz götürəcək vəssalam. Nə cür yəni? Dövlət Yox. bizim əvvəl vurub bura çarxana açılanda Yox. pambığa, Bax ora deyəcək. pambığa Aha. 950 qiymət qoyub. Düzdür ay kəşavərzilər. Ondan sonra özü gətirib 1300 tümənə yeksifid alıb. Yəni çayxanada dövlətin qiymətindən yuxarı alıb. 300 yuxarı, ya 250 yuxarı alıb. Yox. 1300-ə. Alıb orada bilinmir ki, neçə Qulaq ver. qiymətdir. Qulaq ver ha. Ondan sonra bir zilav alıb. Onun kürəyincə mən gəlmişəm. Gətirib mənim yeksifit pambığımı. Hələ millət elə mənlə də ha heç fərqi yoxdur. Yeksifit pambığımı vurub 120 tümən. Nə cür yəni 1120 tümən. Yox. 300 hara 120 hara. Ondan sonra Farsabatın ağzı açılıb. Hani o pambıqdan gətiriblər. Gətirib qabaqdan özü vurub ambara, mənim də kəşavərzim, mən də içində hani mut pambıq gətirəndə qapını bağlatdırıb. Deyib qapını açma qardaş, pambığa baxacaq. Pambığa baxıb deyib pambığın 700 tümən. Niyə 700 tümən? Məsələn deyir karı yoxdur, nə cür deyir? Babam əlinə fürsət düşür. Çoxlaşıb pambıq. Çarxanaların heç birisi almadı. Adimə, heç birisi almadı, gəldi. Ələn gün görməz almadı. Aha. Almadı. Gəldi bunun başına. Ayağı yer aldı. 700 tümən, 600 tümən, ta ila maşallah 400-ə kimi. Bəran ki, pəmməbudu soxlaşanda mülahazə eləsəz, sübdən buradadır yazıq. Keşavərzi bərədərimiz sübdən burada mən təhsildə. Saat süb 8-dən burada neçə dənə maşınlar burada dayanmışlar. Almırlar da. Almır. Bu cür deyil. Bəran ki, görür ki, mərdum məhdəldir, sarəsi yoxdur, özü qapımızdadır. Kəndimiz orada kilometr fasiləmiz yoxdur. Acığı gələn deyir, almırım. Biz də müəzzəf əslən bir 200 tümənət alsa, çarəmiz yox, gətir yaşa, pambımızı al gələn. Bu cəmaatın hamısından soruş. Bu üç şərə kərxana, üçü də bir-birindən famildir. Aşinadır, nəzdik qohumdular. Bunlar hər axşam bir-birinin cələsəsi var. Mənzurun da bu cələsəsi budur ki, bu cəmaatı yazıq eləyərlər. Əvvəl 1300-dən alıblar gül pambığı. İndi nəzir olub, mən bunlardan sual verirəm bunlara. Nəzir oldu, indi olub hənüz gül pambıq 500 tümən. Bunlardan ağalıq eləyib soruşasan, deyəsən gül pambıq hənüz elə əldə dərilir, gül pambıq yəni odur ki, qozanın içindən dərirlər bunu. Və nəzir oldu, sən əvvəldən 1300-ə almısan, indi 500-ə yemmisən. Hədəf odur ki, burada nəzarət yoxdur. Bir məsulların tərəfindən gələrlər, nəzarət eləyərlər, müdiri qulu cəhat gələr ya, buranın rəisi cəhatı gələr, nümayəndə göndər ki, bax, hala, pambığı neçədən alıblar, nə cürdülər, Bəli. bu mərdumun əlində qalıb. Hələ bunlar bizim bu karxanadan biraz razıyıq. Əgər pəmməni bunlarda almasa, biz yığıb ambara ki, bunları məsrəf eləməliyik, buğda dəyək, yaxşı dartıb özümüz çörə pişirəcəyik. Bəs bu qalıb burada. Məhsul yoxdur ki, gələ, deyək ki, bu karxana əsən burada olmadı, almadı, kim alsın? Salam əziz xidmətçi, Aca Məhəmmədi, Aca Məhəmmədi tanırsınız da? Rəis Cahadşər, bəli Cahadşər Ruslan Allah. Hüseyn Həsən, deyirəm ki, o mühəndisi şişavərzilərdən bir 5-6 nəfər o baş bilənlərindən zanına elə bu cür salarsız işə bu çayxanalarda, zatlarda bu qiyməti
Tadulda saxlayırlar. Dayan. Bələş, evin çıxır, dayan. Bələşsi ne versən? Çayxana orada daxı. Çayxanaya apardım, valla götürmədilər. Hara versən ki? Aparıram meyvədən, asaram, Sən nə versən? Aparıram düşə meyvədən. Mənə də aparsınlar, mənə də apar. Biraz oyan otur, mən də oturum. Mən də oturum gedim. Vay dədə, oğlum bu da... İndi hara gelsin? Gedərəm indi evə. Mənə də apar, gəlmə. Gəsək. Valla apardıq orada götürmədilər apardım. Ucuz deyil aparam dökəm aralığa da, nə çarə nədir? Get, gəlmə. Mən də səndən şeyməli. Gel bura bu pambığı, olup qalan pambığı da yel aparır. Da çarə nədir? Ondan behtərdir. Yer aparmaqdan da behtərdir. Vermədin kişiyə hə pambığı? Apardıq valla, ucuz götürək biz də vermədik. Neyniyələr? Pambıq almadılar hələ. Pambıq almadılar hələ. Birini oxu görək, neyniyək? Valla Bayradın. oxumağa halımız yox. Oxu baba, heç də delməz. Birini oxu. Valla belə iş tuturlar. Rəsdən oxumağa halımız Oxu, birini oxu. Gələn yox. yox. Öyle oxu. Nə mənə söyləsən birini oxu. Haydi vay ay balam bu dağlardan Dağlar kazabar eylesin avalam manay amalam manay kadanalı Sağ ol. Doğrudan sağ ol. Sağ ol. Bunlar olmasa saxla gələni satarsın. Olmaz. Yok olma gelaylar gelaylar buyurlar Sürüyər? Ha tərəf ola gelaylar Qalsaydı böyle. Öyle var ile havada da sarı ne Abara yastıktan zaten elə, yorgandan bağlışdan zaten elə. Yastığı da olmadı, yastığın da faydası olmadı. Olmur. Yok, çiğdi var. Alem bu pamuk bizden alıyla 500 lira. Aç böyle çiğdinin özü salıyla 550 lira satırlar ya. 500. 500 lira bunun alem özü satırlar. Xudafərin Şəhristanının Cərmaduz bəxşinə tabi olan Məmməd Salahlı qışlağının 102 evi, 472 nəfər cəmiyyəti və 100 hektardan artıq əkinəcək yeri var. Məmməd Salahlı qışlağının əsl gəlir yolu pambıq əhməkdəndir. Pambıqdan əlavə bu kəndin arpa və buğdası da yaxşı olar. Məmməd Salahlı qışlağından Təbrizə qədər 250 kilometr yoldur. Bu qışlağın 500 qoyunu, 300 böyük heyvanı var. Qışlağın qonşuları quzey tərəfdən Həsrətan, güney tərəfdən Arasçay, Günçıxan tərəfdən Pərvizxanlı və Cumbatan tərəfdən də Həmrahlı və Şərəfə qışlaqlarıdır. Məmməd Salahlı kəndində cəmaatın xidmətində burada kətlərin bir müşkülü var, istəyirlər desinlər. Nə mənədir? Bu tərihadır həmin. İstəyir bu əmimiz danışsın. Nə mənədir bu? Müşkülümüz budur ki, məndir. Bizim bu 32 ildir inqilab ki olubdur, 30 ilin layığındadır. Bura tərihadı o gəlməyibdir. Yetişmir bizim kəndimizə. Müşkülümüz ikincisi odur ki, biz 33 ildir, 10 ildə ondan qabaq bizim Şamo, Demo suyumuz yoxdur. Pompa batdı. Suyun sahasını suarıq 3 qola, 3 motora 12 min tümənə, hələsi 4 min tümən. 12 min tümənə. Vaxtında məhsulumuzu su yetirmir, məhsulumuz gəlməldən gedir. Hamımız da yekbəyek bu xanavarın hamısı banca boşlu düşübdür. Təkavərdiyə. Yox, əhbəra buyurdu. Mən istəyirəm bunun sözünü hesab idaməsini deyəm. Tərhadımız olmasa, nə bizim qazımız olar ondan sonra, nə arada behtaşlığımız düz olar. Heç zadımız ola bilməz. Qaz gəlib gedib Xudafərinə, Abşəmiyə gəlib, vəli bura hələ feylən verilməyibdir da. İnşallah ki bu müşküldür. Həll olar. Kəndinizin müşkülü olmaz, abad kətlərdən hesab açır. Əlhamdülillah. Kənd yaxçı bir yerdir. Yaxçı. Kəndi yavaş-yavaş kəndi... Gəl olsun, yolda danışaq. Bizim müşkülümüz, bir də müşkülümüz var. Bu kəndin hamısı, ümumi halətdə. Bu kət 102 xana vardı. Bəli. İndi bu kətdə sənət yoxdur. Həmisi var kətlərdə sənət var. Evlən sənət yoxdur. Bəli, yoxumuzdur. 4 dənə oğlum var, biri burada yanımda dək. Nə Sabah mənədir? məni ölsəm, məni biri götürə. Bizdən sənə, səndən də. Hayanla da oğlanlar. Sən durun burada nənə bax. Dördü də deyil. Gəl bura nənəcək oxunur. Hardadır oğlanlar? 4 dənə oğlum var, dördü də Tehran. Aha, Sabah və Tehranda nə iş görürlər oğlanlar? Özləri gedib orada işləmə. Hamısı lisanslı müəllim, lisans oldular.
biri də götürülməyib bir şey, heç birisi. Aha. Hə. Ceblə Tehran Gediblər Tehrana. Aha. Əlləşdiğim, vırışdığım elə 4 dənə oğlum dolarda qoy getdi. Nə ki də yerim var elə araza var. İndi məhəttəl. İndi sabah bizi Mən ölsə, eşitmirəm, gəl oxunda burada danış. sabah ölsək elə bizi götürənimiz yox. Bu düzdür Allaha. Aha, nə deyir? Elə ondan şəraitlər düz deyir Ha, vallahi. ha. İkimiz də Olmaz. Aha, Allah köməyiniz olsun. Bu Aras sahişi buradan gedir. Ha, onu bu yüzündə. Ha. Onu bu yüzündə. Bildim. Hə, orada. Nə cür deyir məsələn, çayzat daşıb gələndə burada ziyanlı sat vurmur sizə çox? Ya, varım bəs nəyim var? Elə nəyimiz var aparıb da bir şeyimiz yox. Nə oldu? Araz apardı qadalım. Vallahi araz apardı. Ya, Mənim özümün işıqdar yerim var idi, araz apardı. Aa, sel gəldi apardı. Boşu var dolanım, hə. Özü də lisans. Allah kömək. Yol orada Mədrəkinin pambıqsa dərsiniz. Selzat gələndə Hə. muvazib olun da biraz. Nə eləyək? Bax, selin qabağına durmaq Yox, olar. durmaq olmaz, hə, Boşu durmaq. var dolanım. Nənə, görəsən niyə cavanlar buradan köçürüləcək? Zavanda da çörək olmur, qoyur Ha, iş gedir. olmur. O kimi indi o yerimiz ki gedib, o özümün olsa, mənim o 4 dənə də oğlan özüm oğlanlarımdan sonra qala bilər. Niyə onlar orla əkənmisiniz? Nədən açır? Qaraz götürüb gedir, bax dövlətdə qoymur. Dövlət qoymur. Bəli, dövlət. Görəsən dövlət niyə qoymur? Dövlət niyə O biraz yolğun ağacı bitib içində. ağac bitir? Hə, bu bilərsə, bilməzsə böyük canla. Ha, böyükən. Nənə Hə, kənd o bir uşağıyam ağac- bilirəm. Hə, kənd uşağı olsa bilər. Ha. O elə bu onu toquf eləyib. Dövlət deyə də bunlar mənimdir da. Hə. Ha, sizindir. Yaxşı, qabalaz vardı. Bilmirəm ki, Mənə qabalar. qabalalar var görəsən. Bilmirəm ki, qabalaları. Soruş abi, soruş. Dur baxır boy. Vardı, böyle qabalaz var. Varız. Siz də qabalaz gətirin siz də. Görək. Görək birini də mən gətirim. 3 qabalan qoya şöyle kim kimi məhkum edir. Əziz tamaşaçılar, qış fəslidir. Azərbaycanın bəzi kəndlərində, nə bəzi kəndlərin çoxunu indi qar dizləndir, o ki görürsüz. Amma bu Mığan tərəfləri ki, biz gəlmişik bu tərəflərə, bunlarda hava yaxçıdır. Hətta bu cürdür ki, yerdə bizikli göylük vardır. Havada şaxta deyil, soğuq deyil. O biri kəndlərdə indi eşikdə durmalı deyil. Şaxta da elə sinsidir, gəl görəsin. Burada Məmməd Salihli kəndində kəndin əhalisindən bilə yişimiz buraya bir itdə şairlər, şeir oxuyanlar da burada dostlarımızdan vardılar. İstəyirik elə hərəsi. Bir dənə şeir oxusunlar, siz istifadə eləyəsiniz, qəşək görəsiniz nə şeirlər oxunur. Yoldaş, şefiz necədir? Sağ olasın. Yaxşısınız inşallah. Məmnun yaşa. Bir dənə görəm şeir səhmanlayıbsan. Oxucundan sonra birində bu dostumuz orada əzbərləyir. Uşaqlar oturun yerə. Böyük Allahın adı və yadı ilə. Könüldən könülə arzu visala, Xudadan hikməti var vədəsində. Yar istəsə, yar yarını tez görə, çatar qarlı dağdan yar vədəsində. Gərəkdir ki, yar qəlbini yarala, insaf dəyi nə sındıra, yarala. Yar olanlar heç vaxt deməz yaralla, bağman əsirgəməz bar vədəsində. Sağ ol. İki ürək, iki sevgi, üzə bax, eşqin dəryasında narin üzə bax, Gülüstandan yar gülünü üzə bax, ətri əfşan olar xar vədəsində. Pərvanə şəmidən narin axtarar, gül çiçək həslətrə narin axtarar, yar yarın soraqlar, əmu məhərrəm narin axtarar, bülbül gül axtarar nar vədəsində. Ay yaşa. Həbib deyər nə lazımdır var mənə, Həbib deyir nə lazımdır var mənə, Xudan verib eşq o urfan var mənə, Cavanlar eşqi ilə vüqar var mənə, Kəsər boranları qar vədəsində. Bəh, bəh. Bir ittifaqı biz mədrəsənin qabağında maşınlarımızı qoymuşduq. Aha. Bir xavər təsadüf elədi vanetinə. Gətdi vurdular, bizimkilər də əzdilər. Vay dədə, ay sancılana sancılana. Hə, ondan sonra... Kişi yazıq eləyibsən bu kişisən. Bu sızıldandı, mən mənə rızayət verdim. Vəlli o bir həmkarımın ki, apardı, baxdırdı. Yox, gəldim mən bu şeiri yazmışam buna. Yaradan Allahın adı ilə, yetirey mərdi müsəlman, köməgin həmnova.
Yetirey mərdi müsəlman, köməcin həmnova, çevirib xaliq-i sübha, məqam sirvətiva. Hələ ondan da qabaq verdiği o neyməti var, ola bilməz hələ də dünyada bir qiymət ona. Necə bəs yət köməcin kəssən əgər özünün həmnova, belə bir əqlə gələnməz, bəl yetirər məhsərova. Bəl burada bəla mənisindədir da. Mərd aqil gərək olsun çub yəl sahib ona, çum verib gər bəl ola, xudadandır, xudadan. Gər ondan da qəbul etməcinə şükr eləsin. Gərək ondan da qəbul etməcinə şükr eləyə. Çünki əql o şuurat çatmaz əgər olsa rəqib, fəqət ondan da uca yəd ilahi verəsən həmnova. Sağ ol, sağ olsun. Sağ olasın. Təşvik elə qəşəng də gəlir. Qəşəng bax belə əməlli bax, əməlli bax. Hə, əməlli bax. Ay sağ ol, yaxşı idi. Qənimət idi. Şimdi yaxçı şeir zapaşaraq, hamımız, sən də. Yat, neyinlə, sən bir dənə oxucundan, siz baxın oraya film izləyirsinizlər. Payız olub əsil soyuq külərlər, solub bağda çəməndə güllər, çiçəklər, yaşıl otlar bütün saralayıb, göyün üzün qara buludlar alıb, dəstə quşlar uçub gedirlər, qışın gəlməyinə xəbər verilir. Suyuz var da, həyətlərinizdə su vardı. Bulağınız yoxdur sizin. Gelib bulaqdan su gətirməzsiniz siz. Şircədən də gətirərik, Şircədən. Şircədən necə siz bulaqdan su gətirirsiniz? Bəli. Soğuq olar, burada soğuq olar, üşüyərsiniz. Bəli. Bəli, bura görürsən, nəsə tamaşaçılar, uşaqlar burada bahar havası kimi, xanım. İndi o bir çətlərdə kapşen üzdəymi? Klassik bir mahnı ilə bunlara bir caizə verək. Uşaqlar, baxın, televizyona filmi düşün, ha. Qənimət da, sizə qalan o filmdir, bax, sizə qalan o filmdir. Yaz. Buradan elə mən növbə ilə bir dana hərəsinə caizə verirəm. Mən caizə verdiysəm bunlara sizdə nə eləyən? Təşviq eləyən. Təşviq eləyən. Ay maşallah. Bətər. Hamısın. Qəşək. Gəl. Bunu da qızımsın. Ay maşallah. Bətdən təşviq eləyən. Bətdən. Hə. Ay maşallah. Qəşək. Təşviq eləyən. Caizə getdikcə. Ay maşallah. Ya o da qəşək şeir oxudu. Ay maşallah. Ya bu da sən. Ay maşallah. Gəl, bu da sənin. Ay maşallah. Hə, ona da ver. Hamıya verəcəm. Caizə. Fəqət dua eləyin inşallah bizim də pullarımız dizilsin. İnşallah dua eləyin bizim də pullarımız dizilsin. Allah gətirək burada xərcləyək. Pullar dizilsə, özünüz görürsünüz daha da xərc ötüyü daha bu da yat. Qalanlar yox. Sən alıbsan da, hə? Yat. Gəl bura. Bunlar qaldılar. Əziz məsullar, bunlar qaldılar, niyə görəsən? Gəlin sizinlə olmasa bir gələklər qura. Valla bizim bilsin də mənə söhbət nədir? Bizim 500 gramımız qalıb, laf vaqiyyət deyirəm, ha. Siz özgəsizdərsiniz. Uşaqlar, onlar inşallah aldıq, həllə saldıq. Yaxşı, yəni o diritdik, o pılı diritdik. O pıl dirizən olacaqdı. Sizinkini də yollayacağım, yaxşı. Şair bətər şəhərliklərini. Bunları hardan tutubsan? Həm bəhərəm, bunları getmişdim Tehrana, tərziyə yeri, famil var idi orada, dünyasını əvəz eləmişdi. Allah rəhmət elə. Allah ölənləri bağışlasın. Hə, orada gördüm bunları alıb gətiriblər, kəsicəklər. Ha, bunları? Hə, bu kəlikləri almışlar, kəsələr. Hevim gəldi. Dedim bunları mən apararam, kətdə saxlaram.
Qoymadın kəsələr. Qoymadım kəsələr. Yox, aldım, gətirdim. Sən ölməyəsən. Buna deyirlər, yəni ruh belə olmasa adam şair olamaz, söz qoşamaz. Bir 18 min zadda o Tornaz adına xəştəyib burada yer zurramışam. Elə bəlkə bunlardan ötürü. Hə, bunlardan ötürü. Çox qəşəng oxuyarlar. Aha, ancaq. Səhər azan vaxtından sonra başlayıb oxuyarlar. Yaxçıdır. Bunlar qəşəng görmüsən, elə laf vədəsini salıbsan, ha, laf vaqiyyətdə. Yol, inşallah qəşəng saxlayıbsan. Yəni bunlar büyünəcən saxlayıbsan qəşəng. İnşallah büyünləri. Şair, sən gedə bilərsən. Hə. Get ki. Sən inşallah bunlar. Sən get, işim yox. Sən həcə. Sən mən bunlar axşam şorba yeyəm, etər yerin olar. Şorba. Gəlin görün bura. Bıçaq yoxdur sizdə. Bıçaq yoxuz deyil. Anam bıçaq tapım gəlim. Sən olan filmini götür mən. Gecələr lal gecələr, sükut xəyal gecələr. Nədir qoynunuzdakı bu qəmməlal gecələr? Ulduzlar baxır hara, dərdimə yoxdur çara, işıq səpir sulara, nurlu helal gecələr, gecələr, lal gecələr. Ürək gəlibdir suza, o aya, o ulduza, yaraşır qoynunuza, hicran, visal gecələr. Gecələr, lal gecələr. Sevgilim gəldi aha, qəlbim sakitdir daha. Biz gedirik sabaha. Salamat qal gecələr, salamat qal gecələr. Bəli, əziz tamaşaçılar, Məmməd Salihli qışlağında bir parada çətinliklər var ki, gün batdı və gəldi içəriyə. Oturmuşuq burada dostlarla söhbət edik ki, bunların o ayrı çətinlikləri öz qışlaqlarında şərtlərində nə mənədir. İstəyirik bu dostumuz adını buyursunlar, bu müşkülatların birində buyurarlar. Bizim müşküllərimizdən, ümdə müşkülümüzdən biri budur ki, bizim demək olar bu çətində hududu bir 400 nəfər burada yaşayırıq. Bu çətdə bir 80-90 evli. Bizim bir 200 hektar kimi yerimiz vardı ki, onun demək olar özündə hamısının məsələn alınma, hamısının sənəti, baratı, beqoli, islah tərzi filan sənət tərzatları da var əllərində. Bu yerin demək olar bir 80 hektarın bu ki biz Rudi Ərəsin kənarındayıq. Rudi Ərəs aparmışdı. Mənzur sel kimin fərsayiş tapmışdı, götürüb getmişdi ki, indi təbdil olub məsələn yulğunluğa, həmən dirəxtani bidocəz gəlib oranı basıbdı. Bu bahis olub bizim ki, məsələn ümdə şoğlumuz kəşavərzi aşağıdır. Bəs biz kəşavərzidə də biraz məsələn kəm gətiririk. Bəxüsus bizim cavanlarımız məsələn indələn üçün yerimizi araz apardı, o cür qalıbdı. Məsələn, buradan gedirlər Tehranda, Təbrizdə məsələn işləməyə. O yerdə indələn əlhəmdülillah bir bərəkət nizamı müqəddəs məsələn sahil bəndi vuruldu, qayıdıbdı, yer qalıbdı ələn bahir surətdə. Oradadır. Vəli bayın ki orada məsələn neçə illər çəkdi ki ta bu sahil bəndi vurulsun, yayın ki məsələn bu yer usula əmələ gəlsin. Orada biraz məsələn dirəxtani bəxtə dedim də bir döcəz məsələn yulğun söyüd bitibdi. Demək olar indi bir mərtə ya cəngəli surətində. Əlbəttə bəzi yer ələn qabili keçdidir, çox yeri. Şayət bir az 30 hektar ələn əhməlidir. Onu beqoli bu görənlərdən, məsullardan, bizim də bu kənd əhalisinin xahişi budur ki, məsələn, onu vaquzar eləyərlər bu cəmaata ki, onları bir zaman musibətlərlə, məsələn, külü ilə, bellə ki, məsələn, onu hamarlayıb, cürrəyib, qabili keçd eləmişmişlər. Ki, bu sel biləxərə aparmışdı, indi gəlib usula verərlər, bu cəmaat da ondan istifadə eləyə və öz yerlərinə sahib olar, sizə də dua qoyurlar. Təşəkkür edirəm, sağ olasınız. Amma Məşəd Şeyçavuz da bu qışlağın, Məmməd Salih qışlağının oxuyandı, yaxşı oxuyandı, oturub orada. Məşəd Şeyçavuzca otur burada. Qardaşı deyir oxumaq, hərdən bir gözü eləyir, oxumaq. Gəl bura. Məşəd Şeyçavuz, geç bura, ya Allah, yaxçısan. Məşəd Şeyçavuz. Ya Allah. İndi əziz tamaşaçılarımız sizə görürlər, bu televizyondan baxırlar. Bir dənə bir yaxçı oxumaq, bir el havası, el mahnısı, bir əvvəldə bir bala bir secahdan gəl, sonra bir o qəşək dağlasın bir təsnifdən zatdan. Eşitmişəm yaman qəşək oxuyur.
Təşviq eləyin əvvəldə bir. Maşallah. Yare beser kemek ol Neşke hoş efsane ra Ve mekon Zinciri zulfe Şamil eksan Ramekeş Bogzar şefata seher Khud besuzet Hem besuzanet Pere Pervane ra من به جان می سوزم در آتش هجران او دوست دارم اشتیزم چون دره Sağ ol. Təşviq eləmi. Çox qəşəngdir. Mənim üçün şayət məsələn bizim bu bərnaməmizə baxanlar məsələn o farsdan zaten şayət farsi bilməyənlər o bəzi qarqozalar olur ki, savaddan zaten biraz aşağıdalar oxumayıblar. Bir də ana bir türküsünü oxucular. Əziz tamaşaçılarımız elə bir qəşəngdir. Yutuanda belaya baygışılar Yelim keçip azabam yoktur, azabam yoktur, azabam yoktur, azabam yok Hayallerimi belaya isitmeye Biraz ağmayı çabam yoktur, ay çabam yoktur, ay çabam yoktur, ay çabam yoktur Bize köyden belaya yenip karış Benim için ne yaz ne kış ay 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 bir sehrada ay balamay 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 tutsa yağış Bir inmeye abam yoktur, azabam yoktur, azabam yoktur, azabam yoktur Çelgadan ölmeyi Təşviq. Yaxşı. O beni xırım-xırd uşaqlar da gəlsinlər burada bir əksimizi saldıraq. Fəqət qəttanlarımızdan, itişanlarımızdan göz olur. Belə baxın bir dənə əksə, oturun yerə, oturun yerə. Ay maşallah, beləsin, gəl otur burada. Olan oturun yerə mənim də bir ciqqılı filmim düşdü. Qənimətdir. Ha, baxın, hamı baxsın ora, hamı bax. Baxın oraya bir filmimiz düşsün, Yadigarı Məmməd. Salihli kəndindən